Bildiyiniz kimi bir ölkənin iqtisadiyyatı onun sənayesindən ciddi şəkildə asılıdır. Sənayenin də əksər hissəsi kimya sənayesi ilə bağlıdır. Məsələn, boya sənayesi olsun, ondan sonra ağır metalların istehsalı olsun, neft sənayesi olsun. Bunların hamısında kimya mühəndislərinin böyük bir rolu var və bu davamlı ehtiyac duyulan bir ixtisasdır. Ona görə də kimya mühəndisliyini seçməklə siz ən yaxşı bir seçim etmiş olursunuz, çünki davamlı tələb olunan bir ixtisasdır.